Niye yanır bu ocak? Yanıp külü qalacaq. Bilmirəm nə olacaq, olanı xatirədir. Qar yağır narın narın, üzü gülür dağların, o yaşıl yarpaqların solanı xatirədir. Ay çəmənin çiçəyi, niyə soldu ləçəyin? Bu dünyanın gerçəyi, yalanı xatirədir. Niyə çıxdıq yola biz, dəli olub bu dəniz, bir adadır sevgimiz, hər yanı xatirədir. Gerçəkdir, yoxsa yalan, gəlib keçdi nə zaman? Sevginin ömrü bir an, qalanı xatirədir.